Masazırda mərkəz yolu olduqca yaxın bir məsafədə yerləşən belə bir əla tikilmiş 5 otaqlı həyət evi çəkib təqdim edirəm. Burada bir neçə yanaşı evdə hər biri ilə ara məsafəsi gözlənilib. Bütün tikinti normativlərinə riayət olunaraq inşa olunmuş evlərdir. Birinci və ikinci mərtəbəsi monolit beton. İkinci mərtəbənin yekununda beton kəmər atılıb. İdeal təmirə sahibdir. Təqdimatı izləmədə qalın. Bütün informasiyanı nəzərinizə çatdıracağam. Belə bir xarici görünüşə sahibdir. Masazırda Şok Marketin arxa tərəfində Daşqum Bazarı adlanan əraziyə olduqca yaxındır. Asfalt yolun üzərindədir ev. Asfalt yolla ara məsafəsi 20-30 metrdir. Evin sağına soluna keçid eləmək mümkündür. Baxın buradan digər evlə ara məsafəsinə qoyulub və həmin hissəyə keçid nəzərdə tutulub. Evin alt hissəsi bu qaydadadır. Yuxarıda təkcə deməli bu hissəyə keçid qoyulub podvalda. Ehtiyac düşənə kimi quraşdırılıb. Atmalar 1 kubikdən bir atılıb 38 santimetrdən biri və əlavə stoykalar verilib. Həyətyanı sahə bu qaydadadır. 2 sotda inşa olunub. Çox gözəl, əla, rütubətsiz bir ərazidə yerləşir bu ev. Paket kupçalı dövlət ipotekasına yararlı evdir. Kombi aparatı burada quraşdırılacaq. Kənd daxilindən keçid alaq evin. İdeal təmirdir, hörmətli izləyicilər. Evro təmir və qiymət olduqca münasibdir. Bugünkü gün bazar qiymətinə aşağı qiymətə təklif olunur. Dövlət ipotekasına da yararlı evdir. 5 otaqdan ibarətdir. Qapılarına, cəftələrinə kimi hər biri ən keyfiyyətli materiallardan seçilib. Bura evin qonaq otağında televiziya üçün belə bir deməli stend yığılıb, şəbəkə pəncərələrdən istifadə olunub, tavanda mozaika tipli işləmələr mövcuddur. Burada iki ədəd otaq var, qonaq otağı və yataq otağı. Bunlardan başqa, yəni qranit gördüyünüz yerlərin hər biri istipoldur. Davam etdikdə soldan ikinci qapı mətbəx sahəsidir. Mətbəxin ölçüsü deməli hardasa 20 kvadrat metrlik sahəni əhatə eləməkdədir. Burada daha sonra yerləşir belə bir yataq otağı. Yataq otağı da hardasa 15-20 kvadrat metrdir. İlk mərtəbədə yataq otağı istəyirsiniz. Yaşlı şəxslər üçün, gələn qonaqlar üçün baxın ideal formada tikilmiş, bütün normativlər gözlənmiş, sizlərin zövqünə üstünlük verilərək tikilmiş evdir. İstənilən alıcı gəlib evin bütün keyfiyyətləri ilə yaxından tanış ola bilər. Sanuzeldə baxdıq, bir daha foyer hissədən deməli ətraflı izləyək və qalxaq ikinci mərtəbə ilə tanış eləyim sizi. İkinci mərtəbədə yerləşir, dəyərli izləyicilər, 3 otaq və sanuzel. Ünvan barədə məlumat verdim. Paket kupçalı dövlət ipotekasına yararlı evdir. Ətraf tamam bir yaşayışlı hündür evlərdən ibarətdir. Qazın, suyun, işığın fasiləsi olduğu ərazidir. Və mərkəz kanalizasiya var. Daha sonra, hörmətli izləyicilər, deməli burada solda yerləşir belə bir böyük ölçüyə sahib yataq otağı. Çox səliqəli formada təmir olunub. Bütün materiallar